Selamlar, saygılar Azerbaycan milletinə, bütün Azerbaycan milletinə. Eşidirik və görürük ki, dünyanın hər nöqtəsindən silah oldu, pul oldu, həmə cürə yardım eləyirlər Qasib Ermənistana, Cəli Ermənistana, uşaq öldürən Ermənistana, faşist Ermənistana. Elə üzümü buradan tuturam, Azerbaycan milletinə deyirəm, Quzey Azerbaycan milletinə deyirəm. Biz Güneylilər, Güney Azerbaycanda, Quzey Azerbaycanın dalısında durub deyir. Biz də bu yolda öz bacı qardaşlarımıza yardım elərik. Necə də neçə dəfələ demişəm, Urmudan, Tehrandan Urmiya gedərəm, əgər bir moğa terörist kütlə bizim topraqlarımızı mənimsəyələ, həmlə eləyələ Azərbaycan millətinə, buydan oya baş açıq ayaq yalın gedərəm. Elə üzümü də buydan tuturam Azərbaycan millətinə, buydan da dünya millətinə deyirəm. Tehrandan, buradan, yəni Qərəbağacan ayaqlım baş açıq gedərəm. Olay bizim topraqlarımızdır, Zəngə gedərəm. Onu bilsinlər, Azərbaycan düşmənləri bilsinlər ki, biz bir qarış topraqlarımızı vermərik. Qərəbağ bizim atababa topraqlarımızdır. Ola bizə atababadan yadıcay qalıbdır. Ola bizim əcdadlarımızın topraqlarıdır. İrəvandır, Xankəndidir, Qərəbağdır. Ola bizim hamısı bizim Azərbaycan topraqlarıdır. O elə dünyanın hər nöqtəsindən tamam terörist kütləri yığılla doldururlar ora, PKK-ni, YPG-ni. Yığıbla doldurublar Qərəbağa ki, oyda Ermənistan tərəfindən yardım eləyələ, tühləri oyda soyqırım eləyələ, tüh topraqların Ermənistan eləyələ. Bunu bülsünlər. Bunu bülsünlər ki, Qərəbağ toprakları, Qərəbağ YPG-nin, PKK-nin, tamam teröristlərin qəbristanlığı olacaqdır. Yaşasın Azərbaycan, yaşasın Qərəbağımız. Qərəbağ əzəli əbədi Azərbaycan topraqlarıdır. Bir qarış vermərik, can veririk, bir qarış topraq vermərik. Salam, əziz həmvətənlər. Salam, əziz mənim canlarım, Azərbaycanlılarım. Bugünü Azərbaycan ordusu erməni ordusuna qalib günləridir. Yaşasın Azərbaycan ordusu. Yaşasın Azərbaycan əskəri. Bu qalibiyyəti, bu zəfəri cənab prezidentə İlham Əliyevə təbrikləyirəm. Azərbaycan ordusuna təbrikləyirəm. Azərbaycan xalqına təbrikləyirəm. Eşq olsun tüh millətinə. Eşq olsun Azərbaycan əskərinə. Yaşasın Azərbaycan. Məhv olsun Azərbaycanın düşmənləri, fas faşistləri, erməni faşistlər, küt PKK faşistləri. Yaşasın Türk milleti. Öpürəm amızı. Yürü Azərbaycan. Yürü.